zorakılığı seyrələmək ən gözəl məşğuliyyətdir. Bax, burada sən doğrudan da haqlısan. Deməli belə, cənab Banni. Görürəm, sakila bilmirsiniz, hə? Sən dünyanın ən qəddar adamısan. Bildiyim qədər, bu sənin də xoşuna gəlirdi. Tamamilə gözlərinə zat savaş verdi. Bəs indi ikinci düzəliş haqqında nə düşünürsən? İnsanları öldürən silah deyil, onlar sadəcə kömək edir. Düzünü desin, mənim üçün çox xoş idi.